Sən Fidan, bilirdin ki, Naxçıvanda yerləşən məşhur Möminə Xatun türbəsini 1086-cı ildə memar Əcəmi tikib? Yox, sən oradan bildin, Seyircan. Bəs deyirdim, ah, sənə maraqlı kitablar tövsiyə edəcəm. İndi isə gəl sənə Əcəmi Naxçıvan haqqında danışım. Böyük dam olmuş uşaqlar kitab setində növbəti kitab orta əsrlərdə tikilmiş bir çox bina və sarayların müəllifi Əcəmi Naxçıvanı barədədir. Bu böyük adam lap uşaqlıqdan binalar tikməyi arzulayırmış. Böyüyəndən sonra da qarşısına məqsəd qoyaraq adlı sanlı memar olmağı bacarmışdı. Kitabda onun bütün həyatını balaca Əcəmi danışır. Salam balaca dost, bu mənəm Əcəmi Naxçıvanı. Mənim həyat hekayəmi öyrənməyə nə deyirsən, elə isə başlayaq. Memar Əcəmi də çox marağımı çəkdi, lap memar olmaq istədim. Bu kitabla mütləq Əcəmi Naxçıvanı yaxından tanıyacaqsan.